Biz Yerfi kəndindəyik. Belə bir corab tamışıq. İndi xala başı salacaq. Bunun adı nədir bunun rüsumka? Onun rüsumkasından deyirlər ki, dəli zincir. Dəli zincir. Hə, mən onu işitmişəm, vallahi. Belə bu əsl yundan toxunan, bunun ortasından belə şeylər. Rəhmətli Məhul qardaşın beylik corabıdır. Hə. Bunun tabanı da elə bir ki, yeşili yoxdur. İndi hələ belə corab yoxdur. Düzdür, düzdür. Qəşəng. Tuxuyan yoxdur. Qəşəng, çox nazik ipdən eləyib.